Bismillahirrahmanirrahim. Əziz Müəllimlar, hamınıza eləcə də özümə Allahdan qorxmağa nəsə didirəm. Quranda olan bir ayəni izah edəcəm sizə. Allah Subhanahu va Taala buyurur ki: "O cəzə-u səyyətin səyyətun misluhā. Faman afa və əsliha fa cəziruhu 'alallāh." Pisliyin cəzası özü kimi pislikdir. Əməşin bağışlasa və aranı düzəltsə onun savabını Allah verir. Bu ayə hər bir müsəlmana icazə verir ki, ona qarşı edilən haqsızlığın əvəzini çıxsın. Və bu ayəyə əsasən biz hər zaman uzun illər bizim haqqımıza girən, bizə böhtan atan və bizi ləkələmək istəyən fitnəkarların cavabını vermişik özünüz də şahidsiniz ki, biz onların layiqli cavabını verirdik. Onların indiyə də bizə qarşı qurduğu hilələrin hamısı boşa çıxıb. Vaçin dünən tələbələrin birliyini istəyən bir qardaş, səmimi qardaş şəxsən mənə nəsihət etdi və onun nəsihəti həqiqi mənada mənə çox təsir etdi. Hətta 20 il öncə olan dəvət günlərini xatırlatdı. Nəsihat etdi ki bu fitnecilərin hesabını axirətə saxla. Və artıq bullara baş qoşma. O qardaşın nəsihətindən sonra mən dərhal böyük alimlərdən birinə zəng etdim və ondan nəsihət istədim. O böyük alim də mənə dedi ki Oğlum Pisliyin cəzası özü kimi pislikdir. Ayəsina əsasən, sən indiyə də nə etmisən? düz eləmisən. Bu sənin haqqındır. Sən onlara kifayət qədər cavab vermisən. Hamı bilir ki, sən onlara cavab verməyə qadirsən. İndi isə sən önəsət edirəm şeyi. Ayənin sonrakı cümləsini əməl etsən. Kim bağışlasa və aranı düzəltsə, Onun savabını Allah verər. Sən bağışla. Aranız düzəltməyə çalış. Kim bunu başa düşərsə, xoş ona alınır. Kim israr edərsə, yenə sənə qarşı gedər, səni ləkələməyə çalışarsa, onun layiqli cəzasını Allah verəcək. Sən Allahın bu ayəsinə əməl etsən, onları tamaman yaddan çıxarsan, Ürəyəsən ki Allah sənə kömək edəcək. İndiyə qədər kömək etdiyi kimi. Və sənə hilə quranların hiləsi öz başında çatdıracaq. Çünki uca Allah buyurur: "Və yəhiku'l məkrü səyə illə bi əhlih." Ya ramaz hilələr yalnız öz sahibini qaplayar. Yadında saxla. Onlar nə qədər sənin qeybətini edəcəysə o qədər də həm özləri günah qazanacaq həm də onların qeybətinə qulaq asanların günahı qədər günah qazanacaqlar və o qədər də sənin savabın artacaq üstəlik sənin kifayət qədər vaxtın boş vaxtın olacaq ki sən daha xeyirli işlərlə məşğul olasan dərs deyəsən kitab tərcümə edəsən və s odur ki onları Rəbbimlə yalnız burax. Mən o alimin, sonra da o xeyirsevər qardaşımızın nəsihətindən sonra qərarə gəldim ki, indiyə də mənə bu hıtan ata onlara verdiyim cavabların hamısını silim. Bizim kanalda onlara verilən rəddiyələrdən heç biri mövcud deyil. Bunu biləsiniz. Allah hamımızın günahlarını bağışlasın. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki: "Mən haqlı olduğu halda belə mübahisədən əl çəkən kimsənin cənnətin guşəsində bir evi olacağına zəmanət verirəm." Allahdan istəyimiz budur ki, Allah bizi o kimsələrdən etsin. Haqlı olduğu halda mübahisədən əl çəkib sonra cənnətin bir guşəsinə məskunlaşan möminlərdən üçün. Allahdan istəyimiz budur ki, bizi ömrümüzün sonuna dəy anca xeyirli işlər görməyə müvəffəq eləsin və belə fitnələrdən də daim bizi uzaq eləsin. Subhanak Allahumma wa bihamdik, əşhədu an la ilaha illa entə, əstəfiruka və atubu ilayk.